Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasına baxırsınız, efirdə üz-üzə proqramıdır. Bakı vaxtı ilə saat 16-dır. Məhz bu saatlarda sizinlə görüşə gəlmişik və bizi izləyən bütün televiziya tamaşaçılarına dərin təşəkkürümüzü bildiririk. Təşəkkür edirik ki, məhz Dünya televiziyasını izləyirlər. Beləliklə, əziz izləyicilərimiz, bugünkü proqramımızı açıq elan edirik və gördüyünüz kimi artıq biz proqramı başladıq, qonaqlarımız artıq studiyadadır. Proqramımız bugün də fərqlidir, fərqli formatda çıxır və aktual bir mövzu ətrafında bugün qonaqlarımızla söhbət edəcəyik. Bizi, cəmiyyəti narahat edən bir məsələ var, erkən nigah. Çox təəssüflər olsun ki, biz bu problemlə son dövrlərdə tez-tez rastlaşırıq. Bu barədə danışacağıq. Bunun erkən nigahın səbəbi nədir? Niyə ailədə uşaqları erkən nigaha sövq edirlər? Təhsilə yox, məhz erkən nigaha. Qonaqlar dəvət etmişik. Böyük məmnuniyyətlə qonaqlarımızı sizə təqdim edirəm. Öncə hər ikinizi salamlayıram. Hər vaxtınız xeyir olsun. Və təşəkkür edirəm ki, dəvətimizi qəbul etdiniz və bugünkü proqramımızda iştirak edirsiniz. Mehriban xanım Paşayeva, xoş gördük sizi. İctimai xadim, Soydaş Sosial-Mədəni Əlaqələr İctimai Birliyinin sədri. Digər qonağımız Müşfiq müəllim Cəfərovdur, Azərbaycan Parlamentinin üzvü. Söhbətimizə başlayaq. Buyurun. Müşfiq müəllim, icazənizlə birinci sualı xanıma vermək istərdim. Mehriban xanım, siz ictimai xadimsiniz. Bu mövzuyla bağlı dəfələrlə tədbirlərdə iştirak etmişsiniz və özünüz də bu tip tədbirləri hazırlamışsınız. Ümumiyyətlə, biz əgər erkən nigahdan danışırıqsa, qanunla gənclər neçə yaşından rəsmi nigaha daxil ola bilərlər. Əvvəla, Könül xanım, dəvəti üçün sizə təşəkkürümü bildirirəm və verilişinizdə dəyərli millət vəkilimizlə bir olmağımdan da qürur duyuram. Könül xanım, bugünkü dönəmdə ümumiyyətlə, hər zaman aktual olub, amma belə bir önəmli mövzuya toxunmuşsunuz. Bu, nəinki ölkəmizdə, hətta dünyada, yəni dünyanı narahat edən aktual problemlərdən biri də məsələ erkən nigahdır, erkən evlilikdir. Uşaq hüquqları haqqında Azərbaycan Respublikası qanununa, həmçinin 1989-cu il uşaq hüquqları haqqında konvensiyaya görə tam fəaliyyət qabiliyyəti olmayan şəxslərə onlar uşaq hesab olunur və bu baxımdan da, bu nöqtəyi nəzərdən də, yəni erkən evliliyə cəlb olunan o uşaqlar, onların artıq insan hüquqları pozulmuş hesab olunur. 2011-ci ildən qadınlar üçün nigah 17 yaşdan 18 yaşa qədər qaldırıldı. Ümumiyyətlə, 18 yaş uşaqların müdafiəsi baxımından 1989-cu il uşaq hüquqları haqqında konvensiyada müəyyənləşdirilmiş olan həddir. Bu problemi aradan necə qaldırmaq olar? Və nə etməliyik? Mübarizə necə aparılmalıdır? Ümumiyyətlə, Könül xanım, bu həm ölkəmizdə, həm dünyada tətbiq olunan, yəni erkən nigahların bağlanmasına qarşı bir çox mübarizə tədbirləri kifayət qədər aparılır. Bu sahədə istər beynəlxalq təşkilatlar, istər yerli qurumlar həm Bakı şəhərində, həm regionlarda, ümumiyyətlə ucqar kəndlərdə belə layihələr həyata keçirirlər və maarifləndirici tədbirlər həyata keçirdirlər. Lakin erkən yaşda bu evlənmə ki baş verir, çoxunu bilmirik axı, bu ailələr, valideynlər və yaxud məruz qalırlar, cəlb olunurlar. Bu erkən evlənmələrin qeydiyyata
bu erkən evlənmələr qeydiyyata alınmadığına görə bunlar da dövlət səviyyəsində, Müşfiq müəllim, onları nəzarət eləmək də çətinlik yaradır. Çünki qeydiyyata alınmırlar. Hə, bu baxımdan da, Könül xanım, deyirsiniz necə mübarizə aparaq, mən hesab edirəm ki, burada həm ailələr, həm qohumlar, qonşu, ümumiyyətlə əlaqədar şəxslər, kim bundan xəbər tutursa, mütləq şəkildə bu böyük bir faciədir, bu böyük bir problemdir əslində. Bunun aradan qaldırılması istiqamətində hər kəs öz vəzifə borcunu yerinə yetirməlidir. Bir də unutmasınlar ki, Könül xanım, bu yəni uşaqlarımız məruz qalırlar erkən evliliyə. Onlar öz istəkləri ilə buna get, onların özlərinin perspektivliyi, onların özlərinin seçimləri onlara qarşı qalırlar və məhdudlaşır öz seçimləri. Bu baxımdan bu işdə əlaqədar şəxslər hansılar ki, uşaqlarımızı məcbur edirlər, yəni həddi buluğa çatmamış, 18 yaşa çatmamış evliliyə, onlar da unutmasınlar ki, qanunla, qanunvericiliklə nəzərdə tutulmuş, yəni məsuliyyətə onlar da cəlb olunurlar. Yəni, bu qaçılmazdır. Bu çox ciddi məsələdir. Biz unutmayaq ki, yəni, qadınlarımız, qızlarımız gələcəyin anasıdır, Könül xanım. Bax, elə bu barədə danışacaq, gələcəyin anası. Bəli, bəli. Bu mövzuya da toxunacaq, amma indi istərdim, hörmətli millət vəkilimiz də öz fikrini söyləsin. Mehriban xanım, qanunla gənclər neçə yaşında nigaha daxil ola bilərlər? Bu fikri, bu sualı cavablandırdı. Əlavə siz edə bilərsiniz, əlavələriniz varmı, yoxsa yox? Təbii ki, qanunvericilik, hazır ki, qanunvericilik, Mehriban xanım da çox düzgün qeyd etdi ki, 18 yaşdır. Ancaq çox təəssüflər olsun ki, yenə də biz bu hallara sosial şəbəkələr üzərindən, elə olur ki, hətta televiziya üzərindən şahidlik edirik ki, belə hallar çox təəssüflər olsun ki, yenə də baş verir. Statistikaya baxdıqda, ümumiyyətlə, mən də əldə etdiyim statistikada 2019-cu ildə bu cür halların sayı təxminən 366, 2020-ci ölkə üzrə. 2020-ci ildə bu say olub 165, 2021-ci ildə 137. Üzr istəyirəm, 2019-cu ildə 366, bəli, sonra olub 2020-ci ildə olub 165. Azalıb. Bəli, 2 dəfədən biraz da artıq azalıb. Sonra 135, 137 təxminən bu sayda olub 2021-ci ildə. Və get-gedə azalmaya doğru gedir. Yəni, bu təbii ki, yaxşı haldır, sevindirici haldır ki. Amma dünya üzrə 10 milyonu keçib bu ölkə. Təbii ki, bizim üçün yenə də, təbii ki, biz dünyaya nəsə bir təsir edə bilmərik bu məsələdə. Yəni, çünki dünya ölkələri var ki, orada bu ciddi problemdir. Yəni ki, belə deyim, bizdə şükürlər olsun ki, bu elə də çox da ciddi problem deyil. Və sosial şəbəkələrin də bir köməyi var ki, bu günləri bunu ictimailəşdirir dərhal, ictimailəşdirilir və ictimai qınaq bir mövcuddur. İnsanlar o valideyni qınamağa başlayır. Amma Müşfiq müəllim, bax, söylədiniz, üzr istəyirəm, 366, sonraki illərdə 165-167 və 137. Getdikcə azalır. Unutmayaq ki, bu rəsmi niyaha daxil olanlardır. Onların içərisində qeyri-rəsmi də var axı. Yox, rəsmi deyil. Yəni, rəsmi icazə vermir axı. Qanunvericilik icazə vermir. 18 yaşı yoxsa, o necə qəbul ola bilər ki, nigah. Mən fikrimi çatdıra bilmədim. Yəni, bu adamlar, yəni, nigah məlumat var. Ola bilsin ki, dini yolla, yəni, bu şəkildə, hansısa formada artıq məlumat var. Amma elələri var, axı, biz bilmədiklərimiz də var. Bu, aparılmış statistikadır da. Statistikadan kənarda olanlar bəli, bu statistikadır və bu statistikanın da yaxşı bir tərəfi odur ki, azalmaya doğru gedibdir. Tək ki, elə olsun, yəni bundan sonra da ümumiyyətlə heç olmasın. Ancaq təbii ki, burada sosial şəbəkələri mən bu məqamda bizə kömək edir, yəni bizim cəmiyyətə düzdür. Bəzi məqamlarda biz sosial şəbəkəni qınayırıq, ancaq həqiqətən də bu məqamda görürük də, hərdən olur ki, bir ictimai qınaq yaradırıq. Yəni, valideyni biz qınayırıq ki, necə yəni sən öz qızını bu yaşda, erkən yaşda, misal üçün, ələ verdin. Təbii ki, o insanlarda artıq müəyyən bir qınağa çevrilir və insanlar özündə bir məsuliyyət hiss eləməyə başlayır. Yəni, bir mariflənmənin də bir yoludur ictimai qınaq. Çünki zatən insanlar, belə desəkdən deyil, kimisi təhsil vermir,
düşünür ki, elə qızı biraz böyüsün, bir 14-15 yaşa həddi buluğa çatsın, ailə büdcəsində də artıq imkan çatmır onu niyə, saxlamağa. Niyə, qız yükü belə mi alındı? Təbii ki, düşüncə budur. Yəni, bu hər kəsdə deyil. Elə ailələr var ki, düşünür ki, bir yük də üstümdən götürürlər. Təbii belə deyil. Ancaq çox təəssüflər olsun ki, belə düşünənlər var. Belə düşünənlər var və təhsil olmadığı üçün, kənd, xüsusilə kənd yerlərində, ucqar kənd yerlərində. Deyək ki, təhsil verə bilmir, qız uşağı da böyüyür evdə, yəni yalnız ev işlərinə, belə desək də, kömək edir. Və atası da müəyyən bir yaşa gəlib çatında, çünki elə vaxtkən, əgər istəyən varsa, elə verim geçsin. Yəni, bu şəkildə yanaşır. Təbii ki, səhvdir bu. Yəni, bu valideynlərlə biz xüsusi işləməliyik. Bəli, bəli. Xüsusi işləməyin yolları var. Xüsusi işləmək birincisi qanundur, bir mənalı olaraq. Polislə düşünürəm ki, çox ciddi, bu polisin də burada çox böyük rolu var. Çünki polis hər kəsi tanıyır, istər kənddə, istər qəsəbədə. İcra nümayəndələri var, bələdiyyələr var. Bunlar da hər kəsi tanıyır. Yəni, onlar, belə deyək də, o qınağı yarada bilərlər. Qınaq yarandığı halda, təbii ki, o insan istər ata, istər ana, yəni buna getməyəcək. Yəni, kəndin qınağına çevrilməsin deyə, heç zaman buna getməyəcək və düşünəcək ki, sabahları kənd mənim haqqımda nə düşünər, əhali, cəmaat mənim haqqımda nə düşünər. Yəni, bu şəkildə düşünürəm ki, bunun qarşısını almaq olar, tamamilə almaq olar. Şəhər yerlərində bu elə də çox rast gəlinmir. Amma Müşfiq mən bir məqama toxunmaq istərdim. Siz çıxışınızda qeyd elədiniz ki, elə ucqar kəndlər var ki, orada yaşayanlar təhsil verə bilmir. Belə deyək də, sizin söylədiyiniz fikri təkrarlayıram ki, verə bilmir, ya vermək istəmir. Vermək istəmir. O da var. Çünki yani. Azərbaycan dövləti uşaqlarla təbii ki, icbaridir. Yəni, bütün hər cür şəraitə, məktəblərimiz var ki, ən ucqar kəndlərdə, belə deyərdim, elə məktəblər tikilib ki, hər bir şəraiti olan böyük məktəblər var. Yəni, o məktəblərə əgər uşaqları göndərmirsə, artıq bu valideynin günahıdır. Həli. Eyni zamanda məktəb rəhbərliyi də maraqlanmalıdır ki, o uşaq məktəbə niyə gəlmir? İndi hal-hazırda efirimizdə reklamlar olacaq. Reklam fasiləsindən sonra söhbətimizi davam etdirərik. Reklamlar. Reklamını radioda eşitdik. Gəldik, şərtlərlə tanış olduq. Tam təmirli 3 otaqlı studio mənzil üçün cəmi 15 min manat ilkin ödəniş ödədik. Aylıq ödəniş də çox sərfəlidir. Dədəsiz mövzumuz erkən niqahdır. Reklam fasiləsi bitdi və Müşfiq mənim söhbətimizi davam etdirək sizinlə və bir daha təkrar olaraq söylürəm ki, siz qeyd etdiniz ki, bəzi ailələr var, ucqar kəndlərdən söhbət getdi ki, övladlarına təhsil vermirlər, verə bilmirlər, bilmirlər, sonra dediniz ki, vermirlər. Vermirlər daha məqsədə uyğundur, çünki hər bir şərait var, istər ucqar kənd olsun, istər rayonlar olsun, istər şəhər olsun və təhsilimiz də pulsuzdur. Uşaqlar da, uşaqların da savadlı böyüməsi üçün hər bir şərait qurulur. Amma çox təəssüflər olsun ki, elə valideynlər var ki, uşağı məktəb göndərmək əvəzinə, uşağı tamamilə başqa istiqamətdə, belə deyək, tərbiyə verir. Deyir ki, o ərə getməlidir, məktəbə getməməlidir. Bu da həmin o uşağın gələcəyini sual altına qoyur. Elə deyilmi? Elə. Siz çox düzgün vururlar, Sönham, bu direktorlardan bağlı. Bəli. Məktəb direktorlar. Mən daha çox polis, icra nümayəndəsi və bələdiyyəni qeyd etdim.
Təbii ki, o onlar orada əhalinin qeydiyyatını aparır. Bəli. Əhalinin belə desək təhlükəsizliyini təmin edir, yəni bu məsələlərdə. Ancaq direktor təbii ki, o birbaşa olaraq, yəni məktəb hər uşaq haqqında onda məlumat var. Və təbii ki, nəinki uşaq, onun valideyni haqqında da məlumat var. Yəni təbii ki, xüsusilə də qız uşaqlarına bağlı, əgər direktor hər hansısa bir hal gördükdə ki, yəni o ana-ata uşağı qoymaq istəmir məktəbə və yaxud da uşaq çox az-az gəlir dərsə, bu bir mənalı olaraq düşünürəm ki, direktor bu valideynlərlə işləməlidir. Yəni valideynləri məcbur etməlidir, valideynləri belə desək maarifləndirməlidir ki, o uşaqları, o qız uşağını məhz onlar gətirsinlər məktəbə. Çünki hər şey oradan başlayır. Yəni o təhsil, özdə qız uşaqlarında oxumağa meyillik daha çoxdur. Çünki daha çox vaxtlarını evdə keçirirlər. Evdə də təbii ki, məktəbdən qayıtdıqdan sonra daha çox o kitaba maraq da yaranır. Yəni, əgər məktəbdə müəyyən tapşırıqlar verilibsə, doğulan uşaqları biraz çölə meyillidirlər. Yəni, o baxımdan deyirəm ki, düşünürəm ki, bu cür yanaşma olarsa məktəb rəhbərliyində, hesab edirəm ki, bir çox məsələlərin qarşı salınmış olar. Yəni, bu cür erkən nikahlara heç gəlib çatmarıq da. Çünki ata da, ana da, deyək ki, övlad da gördükdə ki, bu təhsil istiqamətində gedir, təhsil almaq istəyir. Heç də o düşüncəyə gəlməzlər ki, övladlarını, belə desək də, erkən nikahla qabaq-qabağa gətirsinlər. Yəni, çünki təhsil alan insanın təbii ki, planları olur, təhsil alan insanın gələcəyi olur. Yəni, artıq düşünür ki, kollecəmi, universitetəmi harası daxil olsun, öz karirasını qursun. Bəli, vacib deyil ki, hansısa bir universitetə daxil olasan, vacibdir ki, hansısa bir peşəyə yələsən, o peşəyə sahib olasan, gələcəkdə hansısa bir işlə məşğul olasan. Mehriban xanım, sizinlə söhbətimizi davam etdirək. Bir az öncə siz çıxışınız zamanı qeyd elədiniz ki, erkən nigahda, öncə belə bir sual verim, erkən nigah deyirik. Erkən evlilik. Erkən evlilik, bəli. Bax, o məsələyə toxunmaq. Çünki nigaha girmirlər onlar. Çünki nigah rəsmi nigahdır. Amma biz əgər, belə deyək, erkən nigahdan danışırsa, bu erkən nigah yox, erkən evlilik sayılır. Düzdür mü? Bəli, bu yəni qeydata alınmamış erkən evlilik, evlənirlər, evlatlar dünyaya gəlir. Bəzi valideynlər də söylür ki, mənim qızımın, belə deyək, molla nigahı var. Axı, molla nigahının rəsmi nigaha heç bir aidiyyatı yoxdur. Heç bir aidiyyatı yoxdur, bəli. Bunun zərərli cəhətləri də var, Könül xanım. Yəni, erkən evlilik həm mənəvi, psixi, birinci növbədə. Bəli, həm də fiziki cəhətdən uşaqların təsəvvürün həyatına nə qədər mane törədir. Müşfiq müəllim də bayaq vurğuladı, qurumların adlarını çəkdi. Yəni, bu uşaqların erkən evliliyinin fəsadları ilə biz rastlaşırıq. Çünki bu haqda biz layihələr də həyata keçirdirik. Yəni, bir də ki, ən faciə ondan ibarətdir ki, Könül xanım, erkən evlilik məhz gəlir çıxır hara? Yeni yetməlik dövrünə. Keçid dövrünə. Keçid dövrünə. Yəni, o yeni yetməlik dövründə insanın ikinci böyümə və inkişaf etmə dönəmində, yəni bu həmin zaman aralığında yeni yetməlik dövrünün formalaşması gedir. Yəni, bu həm fiziki, həm psixoloji, həm bioloji, həm də sosiallaşma tərəfdən görün nə qədər uzaqlaşırlar, nə qədər ziyanları dəyir. Mehriban xanım, tamamilə doğru söylüyorsunuz. Bax, keçid dövrüdür. Hələ bu qız tam formalaşmıyor. Bunun bədəni də tam formalaşmıyor. Bax, burada bildirdim, bioloji cəhətdən. Bəli, bioloji cəhətdən. Psixi cəhətdən hazır döyür. Bu necə ola bilər ki, bu tam formalaşmayan bədən sonra ana olsun, qadın olsun. Yəni, bu nə dərəcədə düzgündür? Bunun valideyni, yəni bu dərəcədə mi geri fikirlidir ki, bunu düşünmür, eləmir ki, bunun uşağının gələcəyi, sağlamlığı, bunun sabah uşağı dünyaya gətirə biləcəkmi, ana ola biləcəkmi, onun dünyaya gətirdiyi uşaq sağlam olacaqmı? Bunların hamısı sual altındadır. Bəli,
Bəli, Könül xanım, yəni gələcəyin anasıdır. Yəni bizim o erkən yaşda evlənən qızlarımız gələcəyin anasıdır, amma bizim analarımız sabah o dünyayı gətirdiyi Müşfiq müəllim, həmin o gənc qızcığazın dünyaya gətirdiyi evladın özü də yararsız olur. Yəni çoxsu ölümlə, ölüm fəsadlarıyla və yaxud o zamanı həmin bəli o yəni ölənlər də olur. Orqanizm formalaşmır və dünyaya gələn o ananın evladları cəmiyyət üçün faydalı olmalıdırlar. Amma şikəst doğulanlar var. Bu baxımdan mən hesab eləyirəm ki, analar xüsusən həm təhsilli olmalıdır, dünya görüşlü olmalıdır, kamil olmalıdır, intellektli olmalıdır. Yəni, onlar da öz evladlarını bunu ötürə bilsinlər. İlk növbədə bu ailədən çıxır. Bizim apardığımız bu mövzudakı layihələrimiz ən ucqar kəndlərə kimi gedib çıxırıq. Birinci növbədə marifləndirmədir və bunun nəticəsini də görür. Dəyərli millət vəkilimiz də burada vurğuladı ki, nə qədər azalma gedib. Keçən ayda, mən səhv etmirəmsə, Milli Məclisdə plenum iclasda Fəzali Ağamalıoğlu da bu məsələyə toxunmuşdu və azalmaların orada rəqəmləri bildirdi. Azalma sizin bəli, bildirdiyiniz kimi. Bir də ki, bax bu erkən evlilik həm qızlara, həm oğlanlarımıza aiddir. Bəyək Müşfiq müəllim bildirdi ki, oğlanlar o qədər də, indi onlar bayırda oynayırlar, çoxsa qızlarımızla əlaqəlidir. Doğrudan bu belədir, nəinki ölkəmizdə, dünya statistikasına görə çox zaman elə məhz qızlarımızı evləndirirlər. Yəni, biz buna daha çox rast gəlirik. Bu da böyük faciədir. Onların formalaşmasında, onların bir insan kimi, bir şəxsiyyət kimi inkişaf olunmasında, onlar məhdud vəziyyətdə qalırlar və onların seçimi qalmır, Könül xanım. Onlar erkən evliliyə məruz qalırlar, onları cəlb edirlər. Bu nöqtəyi nəzərdən mən hesab eləyirəm, hesab etmirəm, sadəcə olaraq elə qanunla nəzərdə tutulmuş qaydada həmin əlaqəli şəxslər məsuliyyətə cəlb olunurlar. Bəyaqları vurğuladınız ki, o siyahını Müşfiq müəllim söylədi ki, azalmalar gedir. Aha. Amma baxın, nə qədər bizim az öncə qeyd etdiyim kimi qeydiyyata alınmamış. Qeydiyyata alınmamış. Nə qədər evliliklər, erkən evliliklər var. Bəli. Müşfiq müəllim biraz öncə çıxışı zamanı söylədi, ucqar kəndlərdə. Çox təəssüflər olsun ki, artıq Bakı kəndlərində də belə hallar baş verir. Çox təəssüflər olsun. Bu, bilirsiniz, Könür xanım, bizim tarixi ənənələrimizə də, Müşfiq müəllim, gəlin etiraf eləyək ki, bizim tarixi ənənələrimizə də bu gəlib. O dövrlərdə biz indi nənələrimizdən, babalarımızdan eşidirdik ki, erkən nigahlar o dövrlərdə olurdu. Amma indiki müasir dövrdə əgər bu qədər həm texnika inkişaf eləyib, həm iqtisadiyyat, həm ümumiyyətlə insan şuuru, bu qədər marifləndirmə işləri aparılır. Valideyn, ata, ana buna necə laqid yanaşa bilər ki, bildiyi təqdirdə evladını uçuruma yönəldir, sürükləyir ki, sən ərə getməlisən. Yəni, o qızcığazın... Nə günahı var? Həm nə günahı var. Ona təhsil verin də. Yəni, o uşağın da düşüncəsi o dərəcədə inkişaf etmir ki, çox zaman bilmir nədir. Heç bilmir, ərə getmək nə deməkdir. Buna qarşı, çoxlar heç buna qarşı çıxa da bilmirlər. Yəni, evdə uşaqdır, valideynlərdən ehtiyat edirlər, çəkinirlər. Amma burada bir mənalı olaraq böyüklərin günahı var. Bir dəfələrlə, biz dəfələrlə görmüşük, sosial şəbəkədə də paylaşımlar ediblər, jurnalistlər çəkiblər həmin ailələri, hətta qıza da yaxınlaşıblar, düzdür, üzün göstərmirlər. Söyləyirlər ki, sən ərə getmək istəyirsən, yoxsa oxumaq, ərə getmək istəyirdin, deyir, yox, mən oxumaq istəyirəm. İnansız, dəfələrlə biz belə görüntüləri görmüşük, izləmişik və hər zaman mənim beynimdə belə bir sual olub ki, yəni, ay ana, ay ata, baxın, sizin qızınız oxumaq istəyir, amma siz isə bu qızcığazı, qızcığaz, körpədir bu, bu qızcığazı siz kiminsə əlinə verirsiniz. Kiminsə əlinə verirsiniz. Bu nə dərəcədə düzgündür? Müşfiq müəllim, əgər ata, ana qızını məcburi olaraq kiməsə ərə verirsə, bu, insan alveri sayılır, yoxsa yox? Bəli. Ümumiyyətlə,
belə desək də, bunun özü bir cinayətdir. Bəli. Yəni, bu az yaşlı bir uşağı, yəni qız da deməyək, uşaq deyək də, yəni, çünki körpə uşaqdır. Yəni, bunu kiməsə məcburiyyət, yəni bu, zatən bunun gücü yoxdur da, yəni mübarizə aparsın, həm də ki, ata-ana yəni, nəzər alsaq. Yəni, bunun özü bir cinayətdir. Düşünürəm ki, burada təbii ki, məsuliyyətə cəlb olunan iki şəxs var, o da ata-anadır. Yəni, və qanun qarşısında da onlar təbii ki, cavab verməlidirlər. Çünki qanun 18 deyirsə, demək ki, qanun, belə deyək də, nəyəsə əsaslanır da. İndi ənənələrdən söhbət düşdü ki, ola bilsin keçmiş zamanlarda. Keçmiş zamanlarda ola bilər, keçmiş zamanlarda birincisi təhsilimiz də o deyildi, lap keçmişə getsək də, deyək ki, lap sovet. Çox umurdular o dövrlərdə, çoxları iş təhsil almırdı. Nənələr, ulu nənələrdən söhbət ki, həm də onların fiziologiyası başqa olubdu, onların qidası başqa olubdu. Ola bilər, deyək ki, 16 yaşında ərə gediblər, indi 14-15-i demirəm, deyək ki, 16-17 yaşında. Ancaq fiziologiyaları başqa cür olubdur. İndiki fiziologiya dəyişib, yəni artıq baxışlar dəyişib. İnsanlar daha çox bu günləri təhsilə meyllənir, yəni ki, təhsil almağa. Çünki təhsili olmayan ananın o övladı necə yetişdirəcək, necə böyüdəcək, yəni ki, onu necə formalaşdıracaq. Əgər çünki, bir ana təhsillidirsə, demək bir nəsil təhsillidir. Təbii ki, da bu davamlı şəkildə bu anadan keçir də bunlar hamısı. Övladları ana idarə edir. Ana idarə edir, ana onların o təhsilindən məşğul olur. Əgər özün təhsili yoxsa, təbii ki, onun heç bir bacarıq olası deyil, yəni ki, o onların formalaşmasında, cəmiyyətə belə deyək də çatdırılmasında. Bu baxımdan düşünürəm ki, təbii ki, burada bir mənalı olaraq bu bir cinayət kimi də hesab olunur. Hətta bilirsiniz ki, belə hallar olanda, bilirsiniz, polis hər zaman müdaxilə edir. Təbii ki, ata-ana hər zaman dəvət olunur idarəyə ki, nə, necə, nə əsasda. Amma Müşfiq müəllim, polis dəvət etsə də ata-ana yayınır. Yenə də uşağın üzərinə atır ki, sən boynuma götür ki, sən özün istəmirsən. Təbii ki, vəziyyətdən çıxmaq üçün, ona gedirlər. Ancaq yenə də şükürlər olsun ki, statistika həqiqətən ürək açandı. Yəni, get-gedə bu azalmanı görürük. Bir də ki, mən bayaq da əvvəldə də qeyd etdim, sosial şəbəkələr burada çox böyük rol oynayır. Bəli. Yəni, o ictimai qınaq. İctimai qınaq çox böyük rol oynayır. Yəni ki, artıq insanlar indi kimisi kənddə yaşayır, kimisi qəsəbədə yaşayır. Yəni, Azərbaycan balaca bir ölkədir. Yəni, hər kəs... Xüsusilə də o balaca yerlərdə, kiçik yerlərdə deyək ki, hər kəs bir-birini tanıyır. O baxımdan təbii ki, bu azalmanın da şahidi oluruq. Ancaq təbii iqtisadi tərəflər var, yəni ki, indi elə ailələr düşünür ki, hə, qızı nə qədər tez versəm, bir o qədər yüküm, belə desək də, azalar. Ancaq o da bir səhv yanaşmadır. Əlbəttə. Yəni, qız, oğlan... Məncə, fərq yoxdur. Yəni, hər ikisi evladdır və hər ikisinə də sən, belə deyək də, imkanın dairəsində, imkan daxilində yatırım etməlisən. Yəni, xüsusilə də təhsilinə yatırım etməlisən. Çünki təhsili edilən yatırım, gələcəyə edilən yatırımdır. Bəli. Çinlilərin belə bir söylədiyi fikir var ki, uşaq doğulur və 7 yaşına qədər uşaq nə deyirsə, valideyn onu eləməlidir. 7 yaşına qədər. 7 yaşından həddi buluğa çatana qədər isə valideyn nə deyir, onu artıq uşaq eləməlidir. Mən bu fikri oxuyarkən düşündüm, uşaq 7 yaşına qədər nə istirsə, onu eləyə bilər. 7 yaşından sonra isə yox. Və nəticəyə gəldim ki, uşaq 7 yaşında uşaq olur. Amma, yəni... Bizdə tamam fərqlidir. Amma sonra isə artıq beyin formalaşmağa doğru gedir və valideyn onu kömək eləyir. Valideyn istiqamətləndirir. İstiqamət verməlidir, bu təhsilinə yönətməlidir, onun sosiallaşması üçün addımlar atmalıdır, tərbiyəli yetişməsi üçün öz, necə deyim, ailədə öz tövbəsini verməlidir. Amma bəzən olur ki, görürük ki, bax, bu fikir çinlilərin idi. Mən bu fikri dəfələrlə bir dəfə yox, bir neçə dəfə oxudum və elə bu fikir ətrafında düşündüm ki, niyə bu fikri belə söyləyirlər? Sonda bu nəticəyə gəldim ki, yəni 7 yaşından sonra insan, bir uşaq formalaşmağa doğru gedir və valideyn buna dəstək olmalıdır. Bizdə isə tamamilə fərqlidir. Yaxşı, qızın atası, anası
cahillik elədilər. Düşündülər ki, qoy bu qız ərə getsin, mənim işim qız yükü, duz yükü deyib, o yükdən yüngülləşəcəm, verəcəm qızımı ərə, vəssalam, iş bitdi. Bu, bunu vermək istəyir ərə. Bu qızla ailə quran oğlan, oğlan mı deyim, kişi mi deyim, yəni artıq müəyyən yaşa çatmış bir insan. Hansı düşüncə ilə, hansı ağılla sən az yaşlı uşaqla ailə həyatı qurmaq istəyirsən, sən artıq formalaşmısan, sənin dünya görüşün var, sənin istəklərin var, sənin tələblərin var. Amma bu uşaq da axı, bu nə dərəcədə düzgündür? Bəli, çox düzgün vurulursunuz. Yəni, o da düşünürəm ki, elə eyni səviyyəyə malik olan birisidir. Çünki necə ki, qızın atası, anası, eləcə də yəqin ki, oğlan tərəfdə də elə... Ha, çoxları fəxr edir. Oğlanın özü, oğlanın atası, anası. Çünki çox, belə deyək də, mariflənmə də çox önəm daşıyır. Yəni, insanları ümumiyyətlə, məktəbdən düşünürəm ki, marifləndirmək lazımdır. Bu, ailəyə hazırlamaq lazımdır. Ailə nədir? Ailə institutuna. Ailə bir institutdur, ailə bir Bəli. Dövlətdir də, belə desək, kiçik bir dövlətdir. Yəni onu anlatmaq lazımdır. Bax mən açığı deyim ki, elə bir neçə dəfə asan xidmətdə bizim yəni yoldaşlar var, onlarla da belə söhbətimiz olub. Deyirəm asan xidmətdə hal-hazırda nikah bağlanır da, rəsmiləşmə ordadır. Çünki belə desək də o kəbin orada kəsilir və Bir sertifikatdır da, kağız parçasıdır. Verirlər ki, hər iki tərəf imza atır və artıq nikaha girirlər. Bu, təbii ki, bu belə deyək də, formallıqdır. Yəni ki, rəsmi hər kəs bilir ki, bu adamlar ailə qurdular. Ancaq bu ailə nədir, onu izah etmək lazımdır ondan öncə. Bəli, bəli. Onlar bir təlimə dəvət etmək lazımdır. O təlim vasitəsindən o müəyyən bilgiləri ötürmək lazımdır. Bəlkə onlar qərar verəcək hələ biz hazır deyilik buna. Yəni, indi elə olur ki, 18 yaşında uşaqları deyirlər ki, gəlin ailə qurusuz. Da, ata-ana istəyir ki, tez olsun, nəvələr tez dünyaya gəlsin. Biraz cavankən biz belə deyək də, nəvə görək. Ancaq nəvə görək başa düşdük. Ancaq digər tərəfdən də, belə deyək də, bu insanlar əgər hələ tam yetişmək bilərsə, nə olsun 18 yaşları var, 19 yaşları var. Yəni, tam hələ ki, özlərini o institutda görmürlər də, o ailə institutunda. Hələ yetişməlidirlər. Ailə üçün yetişməyib. Hə, yetişməlidirlər. Yəni, düşünürəm ki, bax, o cür təlimlərə də ehtiyac var. Yəni, mən təklif elədim ki, sizə bir ailə qadın uşaqla asan xidmət birgə etsələr. Mən düşünürəm ki, bunu çox yaxşı bir faydası olar. Yəni, pilot kimi edə bilərlər. Çünki bu, həm də müəyyən o boşanmaların da qarşısını almış olar. Çünki boşanmalar da çoxdur, bilirsiniz də. Bu dəqiqə get-gedə də artır. Yəni, orada ciddi artım var. Aha, tam doğru söylədiniz, elə bu barədə də danışmaq istəyirəm. Bugünkü efirimizin qonaqları sizsiz, Müşvük Cəfərov və Mirma xanım Paşayeva. İctimaiyyətdə tanınan simalarsız, öz dəsti xəttiniz olan insanlarsız, eyni zamanda çox gözəl ailələriniz var hər ikinizin. Müşvük müəllimin də çox gözəl ailəsi var. Səhv etmirəmsə, 4 övladınız var. 4 övlad atasıdır. Eyni zamanda Mehriban xanımın da çox gözəl övladları var, nəvəsi var. Allah onları qorusun. Niyə indi ailələrimiz qurulur, boşanmalar qurulduqdan sonra boşanmalar yaranır? Boşanmaların sayı artır. Sizə elə gəlmirmi ki, elə erkən nikahların da əksərən sonu boşanmayla bitir? Buyurun. Öncə, bayaq ki, Çinlilər barədə, misal şəkdiniz o məmürüyümdə qalacaq, onu bildirim ki, indi o Çinlilər 7 yaşa qədər evladlarına yəni heç nə demirlər, tərbiyəsində nə istədiklərini edirlər, amma bizim də öz mentalitetimiz var, amma bizlər düşünürük ki, ana bətnində olduğu zaman belə artıq uşaqda o tərbiyə gedir. Hər hansı bir həzin musiqiyə qulaq asmaqla, dinləməklə, yəni burada artıq uşağın ana bətnində olduğu dövrlərdə belə onun tərbiyəsi inkişaf edir. Sevgi ilə əhatə olunmasını hiss eləməlidir. Bəli, baxın, 7 yaş artıq elə bir yaşdır ki, ondan sonra onun istədiklərini yerinə yetirən valideyn daha sonra biz hesab eləyirik. Məsələn, bizim mentalitetdə belədir ki, daha çox çətinlik yarada bilər. Uşaq da ölməsinə qarşıyam. Uşağı kəskin cəza verilməsinin əleyhinəyəm. Bunları sadəcə olaraq uşaqla çox yaxın
təmasda olub valideynlər. Məsələn, çox vaxt sakit şəkildə hər şey izah etməlidirlər. O 3 yaşında da uşaq anlayır, 5 yaşında da. Yəni o 5 yaşında, 3 yaşında əlini uzadacaq, hər şey istəyəcək. O zaman valideyn ona o 7 yaşa qədər istədiklərini həyata keçirsə, Könül xanım, təsəvvür eləyin ki, böyük bir faciəyə gətirib çıxarır. Bu mənim özümün fikrimdir. Erkən yaşlarda qız uşaqların ailə qurmaları, bəli, çoxları bu boşanmaqla nəticələnir. Çünki dünya görüşlər fərqli olur. Dünya görüşlərin, bəli, onların, onlar ümumiyyətlə o körpə, qeyd etdiyim kimi, o qızcığazlar, onlar ümumiyyətlə sadəcə evləndiyi zaman məhdudlaşır, onlar üçün hər şey məhdudlaşır. Ancaq bəzən deyil olur ki, Müşfiq müəllim, həmin o qızları boşanmış, evli, uşaqlı olan kişilərə ərə verirlər. Və bu uşaqlar, bu bax, mən valla danışıram, tüklərim qalır. Bu bilirsiniz nə deməkdir? 18 yaşı olmamış, 14, 15, 16 yaşında bu qızı uşağının özünə nəvaziş lazımdır və onlar evlənib, boşanıb uşağı olan kişilərimizlə evləndirirlər ki, həm onların uşaqlarına baxsın. Daha sonra özü uşaq dünyaya gətirir. Onun özü zaten uşaqdır. Siz dəsə, və mənim bir qonşum var idi, bugün də onu ilə rastlaşdım. Bax, bu hal şəxsən onu ilə baş vermişdi və bugün ona bildirdim ki, belə bir mövzu olacaq. Mənə deyirəm, elə bax, mənəm o. İnanın, bu böyük bir faciədir. O da iki uşaqlı bir kişi ilə onu dayısı məcburi evləndirdi. Bu, böyük bir faciədir. Bu hallar da çox baş verir, Könül xanım, çox təəssüflər olsun. Bunun qarşısının alınması istiqamətində hər bir vətəndaşın müstəsna xidmətləri olmalıdır. Hər bir vətəndaş bunu, axı biz hamımız biri, bir millətin evladlarıyıq və onu gəlin imkan verməyək ki, bu qonşudumu, tanımadığımız adamdır, müdaxilə etmək lazımdır. Onsuz da... Bəzən olur, Mehriban xanım, indi biz reklama ayrılacaq, gəlin reklam fasiləsinə ayrılaq, sonra söhbətimizi davam etdirərik. Efirdə reklamlardır, reklamları izləyin, reklamlardan dərhal sonra yenidən biz sizinlə üz-üzə olacaq. Mənim üçün ailəmin rahatlığı hər şeydən vacibdir. Yaşıl həyəti, təmiz havası, əlverişli ərazidə yerləşməyi diqqətimi cəlb etdi. Və ən əsası burada mənzillərin sahəsi içdən içə hesablanır. Yəni, çöl divarlar qiymətə daxil deyil. 20 min manat ilkin ödənişlər, 4 otaqlı, tam təmirli studiya mənzilə sahib oldum. Siz, təşəkkür edirəm hər birinizə ki, bizi izləyirsiniz. Mövzumuz erkən nigahdır. Qonaqlarımız Müşfiq müəllim Cəfərov, Milli Məclisin deputatı və ictimai xadim Mehriban xanım Paşayevadır. Mehriban xanım, reklam fasiləsinə keçid almamışdan öncə siz çıxış edirdiniz. Söylədiniz ki, erkən nigaha daxil olan qadın illərdən sonra söyləyir ki, yəni, gərə belə olmayaydı. Peşmançılıq hissi keçirdir, bəli. Bax, bu fikirləri demək olar ki, ətrafında olan qadınlardan çox eşitdim. Yəni, erkən nigaha daxil olan qadınlardan çox eşitdim. Və hər biri də söylüyür ki, mən, valideynlərim mənə imkan versəydi ki, mən vaxtında oxuyum, mən bugün cəmiyyətdə tanınan bir insan olardım. Cəmiyyətdə öz sözümü demiş birisi olardım. Düzdür, biraz öncə Müşfiq müəllim qeyd elədi, savadsız, savad almayan qadın artıq bilmir də, övladlarına da o təsiri göstərə bilmir. Tamamilə doğrudur, amma biz çox gördük ki, savadı olmayan bizim Azərbaycan xanımları dünya görüşləri o qədər geniş olur ki, o özü dünyaya gətirdiyi övladlarının
təhsil alması üçün, özünün o, necə deyim, düzgün yolu seçmədiyi üçün, yəni söhbət ailədən gedir ki, yəni bunu məcbur ediblər, erkən nikaha daxil olub, bəlkə də özü istəyib, tez ailə qurub illər öncə, bax, həmin o yolu getməməsi üçün övladlarının əlindən gələn edir ki, onlar təhsil alsınlar. Könül xanım, amma sonrakı peşmançılıq da fayda vermir. Gəlin vaxtında uşaqlarımızı marifləndirək. Bir məqama toxunmaq istərdim Müşfiq müəllim. Çox hörmətli Mehriban xanım söylədi, bəzən olur ki, iki uşaq atasına, üç uşaq atasına çox o qızın özü uşaqdır da, o uşağı verirlər ona ərə. Amma bu halları da eşitmişik ki, hansısa bir kişi kimisə uşağını götürdü, qaçdı. Ad qoyur ki, bunu mən qaçırmışam. Bu artıq uşaq oğru, insan oğru olsun. Təbii ki, insan oğru. Bu artıq insan oğru. Bu cinayətdir. Cinayətdir, birbaşa cinayətdir. Yəni, bu mümkün deyil. Bir də bir məqama toxunmaq istərdim. Ata, ana qızı ərə verir. Amma qız istəmir. Və məcburən bunlar ər-arvat münasibətində olurlar. Bəs onda bu halda bu qız zorlanmayla üzlənmiş xanım olur, yoxsa necə? Əgər şikayət edərsə həmən qız, əlbəttə ki, burada o hal baş verir. Mən sadəcə olaraq verilişimizin bitməyinə az qalıb, Könül xanım, mən bildirmək istəyirəm ki, üzümü tuturam həmin o valideynlərə ki, bax, bayaq siz qeyd elədiniz ki, çoxsa oxumayıb, savadları yoxdur və evladlarına da savad vermirlər. Əksinə, Müşfiq müəllim, biz görmüşük ki, xoşbəxtlik görməyən ana, qadın çalışar ki, balası, evladı xoşbəxt olsun. Təhsili olmayan ana çalışar ki, evladı təhsilli olsun. Özündə onu həyata keçirtmədiyini istəyər ki, evladı həyata keçirsin. Əgər sözün əsl mənasında doğrudan da bu analarımız, atalarımız vicdanlıdırsa, biz görmüşük ki, ata-ana özünü oda közə atar, evladından ötəri. Demək lazım deyirəm, məktəb yoxdur və yaxud şərait yoxdur və yaxud kasıbçılıqdır. Xeyr, 10-11 illik təhsili ən azından valideynlərin borcudur ki, evladlarına versinlər. 11-ci sinifi bitirəndən sonra da onları azad buraxsınlar. Peşə məktəbləri var. Şərt o deyir ki, mütləq şəkildə bizim evladlarımız ali təhsilli olsun. Gözəl bizim peşə məktəblərimiz var ki, hansısa gələcəkdə gözəl mütəxəssis kimi yetişə bilərlər. Və həmin tələsən valideyn ki, mən bugün qızımı ərə verim, canım qutarsın ondan, o düşünmür ki, o gələcəkdə gözəl bir dərzə ola bilər, gözəl bir aşbaz ola bilər və ailəyə baxa bilər, o atanın, ananın... Ailənin büdcəsinə də təsir edə bilər. Bəli. Artıq bizə ayrılan proqram da sona yaxınlaşır. Ümumiyyətlə, bizdə ailə dəyərləri, yəni, belə desək, müqayisə etmək istəmirəm ki, hansısa ölkələrdən, ancaq həqiqətən də üstündür. Yəni, biz ailəyə çox böyük önəm veririk. Və təbii ki, və hər zamanda övladların gələcəyi ilə bağlı düşüncələrimiz var. Yəni, əksər ailələrdə deməkdir, o ailələrdə ki, o deyək ki, yoxdur və yaxud da ki, nəsə bir iqtisadi çətinlikləri var, belə deyək də bir gərginlik var. Mən hesab edirəm ki, biz o ailə institutlarından xüsusi bir iş aparmalıyıq. Yəni, bu hallar, bu dediyimiz hallar, erkən nikahlar, normal ailələrdə baş vermir. Yəni, belə desək də, həm iqtisadi baxımdan orta bir, deyək ki, və yaxud da ki, üst ailələrdə, həm elə təhsil baxımdan, bu daha çox baş verir, belə deyək də, biraz bu düşüncələ bağlıdır da. Niyyətləri xarabdır. Yəni, o düşüncəsi, misal üçün, düşünür ki, belə olsa daha yaxşı olar, daha tez olar. Ancaq o insanlarla məncə daha çox işləməliyik, o marifləndirmə ki, İşi deyirik, indi ictimai birliklər, sizin ictimai birlik iş aparırsınız bu sahədə. Mən hesab edirəm ki, o ailələri tapmaq lazımdır. Çünki o ailələrlə xüsusi iş aparmaq lazımdır. Yəni, ümumilikdə bütün ailələrlə iş aparmağa zərurət yoxdur. Yəni, artıq çünki təhsil, əgər müəyyənləşdirirsiniz ki, bu adamın təhsili var, istər orta, istər deyək ki, ali, yəni, bu insanlar artıq həyatı dərk edirlər. Ancaq o ailələrin ki, həqiqətən də təhsilə ehtiyacı var, yəni,
o ailələrlə xüsusi bir yanaşma aparılmalıdır ki, yəni onlar artıq o öz övladlarını o uçuruma aparmasınlar. Yəni öz belə deyək də indi bugünkü o çətinliyin qurbanı olmasın onların övladı. Elə bu fikirlərlə də bugünkü proqramımızı bitirək. Son fikirləri Milli Məclisin deputatı Müşfiq müəllim Cəfərov söylədi. Müşfiq müəllim, təşəkkür edirəm. Verilişimizdə iştirakınıza görə minnətdarlığımı bildirəm. Eyni zamanda ictimai xadim Mehriban xanım Paşayeva. Sizə də minnətdaram. Mehriban xanım Soydaş Sosial-Mədəni Əlaqələr İctimai Birliyinin rəhbəridir, sədridir. Çox sağ olun. Bəli, biz bugün aktual bir mövzu ətrafında danışdıq. Proqramımızın əvvəlində hörmətli millət vəkilimiz statistikadan rəqəmlər söylədi. Sevindirici haldır ki, erkən nigaha, erkən evlənməyə belə deyək, daxil olanların sayı azalır. İctimai qınağın da burada böyük bir rolu var. Təbii ki, ictimai qınaq da olduqda həmin valideynlər daha məsuliyyətli olurlar. Analar və atalar, bilirik ki, hər birimiz öz övladlarımızı sevirik. Gəlin onların gələcəyini də düşünək, onlara savad verək, eyni zamanda genofondumuzu da qoruyaq. Bugünə bu qədər. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun. Təşəkkür.